Bakıya Almanya istehsalı olan xüsus təyinatlı yeni texnikalar gətirilib. Ölkə başçısı İlham Əliyevin şəhər təsərrüfatı və kommunal xidmətlərin işinin daha da təkmilləşdirilməsi, bu istiqamətdə yata keçirilən işlərin yeni səviyyəyə çatdırılması ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti qarşısında qoyduğu tapşırıqların icrası həyata keçirilir. Bugün ölkəmizin müharibə şəraitində olmasına və koronavirus pandemiyası ilə əlaqədar tədbirlərin genişləndirilməsinə baxmayaraq bütün sahələrə olduğu kimi ölkə rəhbərliyi tərəfindən bu sahəyə də diqqət ayırır və bu il alınması nəzərdə tutulan 25 ədəd Almaniya istehsalı xüsusi təyinatlı avtonəqliyyat vasitəsinin 16-sı Bakıya gətirilib və digərləri də ilin sonuna dək gətiriləcəkdir. Qeyd etmək istərdim ki, keçən ildə bu texnikalardan alınıb və bu il bu proses davam edir. Yeni texnikaların tətbiqi kommunal xidmətlərin mövcud avtoparkının yeniləşməsinə və əhaliyə göstərilən kommunal xidmətlərin səviyyəsinin daha da yüksəldilməsinə səbəb olacaq. Texnika sayının artırılması, şəhərin müxtəlif rayonlarında məişət tullantılarının vaxtında daşınması və şəhərin ekoloji durumunun yaxşılaşdırılmasına müsbət təsir göstərəcək. Bu avtomobillərin gətirilməsinin əsas məqsədi odur ki, bilirsiniz ki, şəhərimizdə böyük bir layihə həyata keçirilir. Böyük Britaniyanın Mott Madlons şirkəti ilə müqavilə imzalanıbdır. Demək olar ki, hal-hazırda Nərmanov rayonunda həmin pilot layihə tam şəkildə öz həllini tapmışdır. Məşət tullantılarının çeşidlənməsi, daşınması və zərərsizləşməsi prosesi. Tərəfimizdən bu layihədə artıq demək olar ki, əlavə 3 rayon olaraq həyata keçirilməsi nəzərdə tutulur ki, Nizami rayonu, Nəsimi rayonu, Yasamar rayonu və bu maşın mexanizmlərində demək olar ki, gətirilməsi birbaşa həmin layihədə bizim işimizin yüksək səviyyədə həyata keçirilməsini təmin edəcəkdir ki, həmin çeşidlənmə əməliyyatını biz vaxtı-vaxtında yerinə yetirək və şəhərimizin sanitar təmizliyinə yüksək səviyyədə riayət edə bilək. Yeni gətirilmiş xüsusi təyinatlı avtonəqliyyat vasitələrinin mexanizmləri texniki göstəriciləri ilə digər avtonəqliyyatlardan daha üstün hesab edilir. Bu texnikalar əla texnikalardır, köhnələrdən çox fərqlidir. Bu yeşiklər zatlar götürmək elə bilsə özün satdır, bundan qabaq əllə zadla işlədirdi. İndi yeşiklər ilə bir yaxınlaşdıranda, qaldırıb boşaldanda avtomatikı işləyir. Müasir avtomobillərdir, o vaxtki avtomobillərdən çox yüksək səviyyə avtomobillərdir. Çox sağ olsunlar ki, bu avtomobillərlə bizim idarəni təmin ediblər, çox rahatdır, müasir üslubdadır. İşləmək bir sözdən çox rahatdır bunlarla. Almaniyadan gətirilmiş gördüyünüz bu xüsusi təyinatlı nəqliyyat vasitələrinin köhnə nəqliyyat vasitələrindən ən üstün cəhəti ondadır ki, tullantılardan toplanan çirkab suların çölə sızmamasıdır və gördüyünüz bu xüsusi kran vasitəsi ilə lazımi vaxtda həmin çirkab sular maşından boşaldılır. Qeyd edək ki, məşə tullantılarının daşınması üçün də 10 minə yaxın yeni konteyner gətirilib və hal-hazırda həmin konteynerlərin paytaxtın müxtəlif ərazilərində yerləşdirilməsi prosesi gedir. Və onu da nəzərə alaq ki, müasir texnikaların tətbiqi şəhərimizin sanitar təmizliyinin yüksəlməsinə, ətraf mühitin və sağlamlığımızın qorunmasına, yeni ekoloji sanitar mədəniyyətin formalaşmasına böyük təsir göstərəcək.